Bugün baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin əməkdaşları tərəfindən Masallı rayon xəstəxanasında əməliyyat keçirdi. Qafqaz İnfo'nun verdiyi məlumata görə, əməliyyat zamanı xəstəxananın baş həkimi Cəlil Nəzərov saxlanılıb. Onun maliyyə yeyincisinə görə saxlanıldığı bildirilir. Məlumat hüquq mühafizə orqanları tərəfindən də təsdiqlənib. Qeyd edək ki, Cəlil Nəzərovun saxlanması ilə bağlı ilk xəbəri Canob.az saytı yayıb.